Daxil olan çoxsaylı şikayet zəngləri nəticəsində Abşeron rayon polis idarəsinin əməliyyatçıları Abşeron və Binəqədi rayonları ərazisindən yük maşınlarından akkumulyatorları oğurlayan şəxsi saxlayıb. Saxlanılan Seymur Əliyev törətdiyi əməli etiraf edib. Binəqədi rayon sakini olan 32 yaşlı Seymur elə ilk oğurluğu yaşadığı ərazidən etdiyini deyir. Əsasən gecə saatlarında yol kənarında dayanan yük maşınlarına yaxınlaşan Seymur oğurluğu tək törətdiyini deyir. Törətdiyi cinayətə görə peşman olduğunu desə də onun bu peşmançılığı fayda verməyəcək. Artıq onun barəsində Abşeron rayon polis idarəsində cinayət məcəlləsinin 177.1 maddəsi ilə cinayət işi başlanıb. Polis onun oğurluq hadisələrinin sayının çox olmasını da istisna etmir. Jalə Bayramlı, Cabir Məmmədov, Səs TV.